Səyyaf həkimin qanunsuzluğu, özbaşınalığı barəsində sübutları təqdim etmədən öncə xalqıma, millətimə öz təşəkkürümü, minnətdarlığımı bildirirəm ki, son videomu bəyənib paylaşdılar. Bültenində bir gün xəstəxananın sərfi var idi. 4 ayda bülteni ala bilmirdim. O bir gün məsələsini 4 ayda həll eləyə bilmirdilər. Amma şikayətimdən sonra 4 aya düzəlməyən bir məsələ cəmi 2 günə düzəldi. Öz təşəkkürümü bildirirəm Əhməd həkimə, Əmir həkimə, Zaur həkimə, yəni hər birindən razıyam. Amma ki, bir faktı, səyyaf həkimin qanunsuzluqları barəsində bir faktı sizin nəzərinizə çatdırım. Bu mənim təzəlicə ağ xət əməliyyatı keçirtmişəm. Bu mənim bültenimdir. Bu özüm xəstəxanaya təqdim eləmirəm ki, içində faktları aradan qaldırmasınlar. Qanunla yanvar ayının 30'una qədər olan bültenim yanvar ayının 28'ində mənə zəng gəlir ki, yanvar ayının 24'ündən sən bültenini ləğv edir. Həkim, sən bunu necə ləğv eləyə bilərsən? Başa dönüm. Qanunla, yəni mən Səhiyyə Nazirliyinin pesatından imzasından istifadə eləmək hüququna malik deyiləm. Yəni bu qanunla əlimdə sənəd var ki, yanvar ayının 30'una qədərdir. Bağlıysan 28'indən bağla. Yəni 24'ündən bağlasan avtomatik idarədə mənə töhmət veriləcək. Sual çıxıza ortaya. 24'ündən bültenin ləğv edilib 4 gündə niyə işə çıxmısan? Yazın, alın izahatın. Yəni bu mənə qarşı Teyyib Sultanov tərəfindən qurulmuş bir oyun idi. Həkimə heç nə demədim, demə olsun həkim. Və araşdırma apardım. Araşdırmam nəticəsində məlum oldu ki, sən demə bizim idarənin müdürü Teyyib Sultanov tərəfindən səyyaf həkimə tapşırıq verilib ki, təcili şəkildə rəhmani bülteni ləğv eləməlisən. O da baş üstə deyib, sırazı mənim bültenimi qanunsuz şəkildə ləğv edib. Teyyib Sultanovun bir sözü yadıma düşdü. Azərbaycanda sistem başdan ayağa xarabdır. Düzdür. Belə baxıram ki, Teyyib Sultanovun sözündə qismən həqiqət var. Həqiqətən də sistem xarab olmamış olsaydı, mənim qanunla 30'una qədər olan bültenim yanvarın 28'ində mənə xəbər edilərək 24'ündə ləğv edilə bilməzdi. Düzdür, bir yana baxanda bu bizim qürur verici bir haldır ki, bizim su idarəsinin mavini xəstəxana direktorudur. Yəni, həqiqətən də qürur verici haldır. Amma istəməzdi, bu qanunsuzluğun olsun, qanun yollarının olsaydı daha gözəl olardı. Səyyaf həkim barəsində bir faktı da nəzərinizə çatdırım. Qalan faktları sonradan bir-birisi eləyəcəm. Xəstəxanada kanalizasiya çəkilib. Dövlət büdcəsindən külli miqdarda pul ayrılıb orası. Amma nə qədəsi sərf edilib, mən özüm həmin layihədə işləmişəm. Nə qədəsi işçilərə verilib, nə qədər materiala verilib və nə qədəsi ciblərə gedib. Yəni, hər birini çox gözəl bilirəm. Mən istəmirdim bu videonu paylaşım. Mən gözləyirdim ki, çünki mənə söz verilmişdi. Birincisi, qanunla 3 aydan 6 aya qədər mənə ağır iş olmaz deyənə mənim işim dəyişilməli idi. Səyyaf zəng vurub bizim müdürə tapşırmalı idi ki, işin yüngül işə qoy, çünki ağır iş olmaz buna. 6 aya qədər 1 kilodan artıq dediklərini əməl eləmədilər. Dedilər, 1-2 günə bülten pulun veriləcək, yenə dediklərini əməl eləmədilər. Mən də məcburam ki, əgər bizim idarə ilə xəstəxana birləşib mənə qarşı oyun oynayırlarsa, problem yoxdur. Yəni, mənim heç kimim yoxdur Allahımdan başqa. Heç kəsim yoxdur Allahdan başqa. Mən başda Allahıma, yerdə də qanunlarıma, dövlətimə güvənirəm və xalqımın dəstəyinə. Öncədən təşəkkür edirəm. Xahiş edirəm videonu bəyənin, paylaşırsınız ki, cənab prezident də agah olsun bütün bu məsələlərdən.